Ural Qurbanovun işarəsini gözləyirik. İri planda onu görürük. Və o işarə gəldi, maç başladı. Ümididə bol qollu maraqlı qarşılaşma bizi qarşıda gözləyir. Dərhal irəli doğru uzun ötürmə zirə futbolçularından. Əndəki futbolçularla məzmunlu futbol sərgiləyən komandalardan biridir. Və bu arada zirənin hücumu zərbə ilə tamamlanır. Top qapıdan aralı keçir Rafael Utsik. Dəqiqələrdə zirə özünü qonaq kimi aparmır. Təkrar, fərqli rakuslardan. Üç futbolçunun əhatəsindədir Salif Usuma. Qapıya zərbə təhlükəli idi. Top qapının üstündən keçir. Mehdi Cənnətov. Top meydanı tərk edib. Biz təkrar izlədiyimiz anda Mehdi Cənnətov qapıdan zərbəni yerinə yetirmişdi, amma top meydanı tərk edib. Ulandan ötürmə və indi hesab açıla bilər. Son anda epizodlar var. Qismət Aliyev ötürmə cərimə meydançasına. Zərbə alacaqmı burada var? Zərbə də gəlir amma. Təkrara baxaq burada. Əla saxladı topu. Sol cinahlı oynayır. Abudosso. Qismət Aliyev addım-addım izləyir onu. Abudosso əllərə topladı. Abudosso indi sağ cinahla, sağ ayaqla zərbə yoxsa ötürmə. Davamında Ninganın. Hakimler bak, belli bir sözü olacak, onu saplamırlar. Cihat. Elle oyunu işare ve penaltı. Sumgay penaltı yerine getirecek. Baha, Burak Mustafa. Vara gedir. Tural Qurbanov. 20 numaralı Renato arkasına çekti fikir verin. Bu kadar bakmadan ne ihtiyacı var idi. Yerden ötürmesi. Araz Abdullayev. Sol cinal çevirir. İsmail İbrahimli. Araz top istiyor. İsmail cərmə meydançasına gönderdi. Qaydan top. Araz Abdullayev'in zərbəsi. İsa Süleyman blokluyor. Daha bir ötürmə cərmə meydançasına yine İsa Süleyman səhvsiz oynadı. Fuad Bayramov'un. Lan baktı. Kim ötürəcəyini təndirməyi edib artıq. Ötürmə, zərbə və top qapıdan alıb keçir. Mehdi Cənnətov. Uzun ötürmə irəli. Evlan Muradov, Oktavio Manteca və Roland Renato. Hakimsə oyunu bitirdi əziz tamaşaçılar. Oyun elə başladığı kimi də başa çatır. 0-0. Sumqayıt zirə görüşündə qalib və yerləşməli zirə bununla xal etdi. 46-ya Sumqayıt isə 44-ə yüksəldi.